Salam əziz izləyicilər. İndi sizə kimya test toplusunda kimyəvi tarazlığa aid hesablamalar testlərinin izahını verəcəm. Birinci sualdan başlayaq. Tarazlıq halında CO üstə yağ xlor 2 alınır CO xlor 2 reaksiyasında 1 mol CO, 1 mol xlor 2 və 0,5 mol CO xlor 2 vardır. Karbon monoksidin və xlorun ilkin miqdarı müvafiq olaraq neçə mol olar? Deməli, burada yazırıq ki, reaksiya tənliyini qeyd edirik. CO üstə yağ xlor 2 alınır CO xlor 2. Deməli, burada əvvəlcə başlanğıc qatılıq, sərf olunan qatılıq, tarazlıq qatılığı. Hər dəfə bu məsələlərdə bunları biz qeyd edəcəyik. Və bölülük hissələrə hərəsinin altında başlanan sərf olunan tarazlığın qiymətləri yazılacaq. Və bunu qeyd edim ki, məhsulun tarazlıq qatılığı, başlanğıc qatılığı daha doğrusu sıfırdır. Çünki qrafik çəksək biz burada, bir dənə qrafikdə göstərsək, biz bilirik ki, başlanğıc yuxarıdan aşağı gəlir, yuxarıdan aşağı hər hansı olur. Məhsul isə sıfırdan başlayaraq artır. Deməli, məhsul sıfırdan başlayır və məhsul hansı qiymətin, tutalım 5-in üstündəsə, məhsulun tarazlığında 5-di, sərf olunanda 5-di. Yəni, tarazlıqla sərf olunanda bərabər olur. Yəni, məhsulun bu iki hissəsi bir-birinə bərabər olacaq. İndi qaydaq məsələyə. Bu, indi molla verifdir. Biz də molla işləyəcək. Yəni, qatılıq deyəndə əsasən, yəni qatılığa bundan işləyirik də. İndi mol deyir, molu da bu qayda ilə tapıraq. 1 mol CO deyir, tarazlıq halında. Bu cümlənin əvvəlinə fikir verir. Tarazlıq halında 1 mol CO. CO-nun tarazlığını yazıraq 1. 1 mol xlor 2. Yəni, yenə tarazlıqda xlor 2 1 moldur. Və 0,5 mol CO xlor 2. Burada 0,5 yazıraq. Və bayaq dediyim kimi, bu iki hissə bir-birinə bərabərdir. Onda burada 0,5-dir. Və bu ortadakı sərf olunan hissə ki, var, sərf olunan qatılıq. Deməli, buna əmsal sırası kimi baxaq da. Yəni ki, hal-hazırda CO xlor 2-nin əmsalı, yəni reaksiyada 1-dir. Amma sərf olunan 0,5-dir. Görək, biri neçəyə vursaq və yaxud neçəyə bölsək 0,5-i olur. Yəni, bu hansı rəqəmini seçiriksə, yəni vurub bölmüşüksə 0,5-i almaq üçün. Onda digər maddələri də, yəni həmin şey olacaqdır. Yəni, ya vurmuşuqsa vuracaq, ya böləcək. Deməli, əmsalı 1-dir. 1-i 2-yə böləndə 0,5 eləyir də. Onda digərlərin əmsalları da 1-dir. Bunlar da 0,5-ə bölürük. Daha doğrusu 2-yə bölürük ki, bu da 0,5 olacaq. Əmsal 1-idir, 2-yə bölündə 0,5, bu da 1-dir, 2-yə bölündə 0,5, digəri də 0,5. Onda bunların başlanğıc qatılıqları, ümumiyyətlə, başlanğıc qatılıq bərabərdir. Sərf olunan qatılıq, üstə gəl tarazlıq qatılıq, yəni bu ifadəyə görə başlanğıc qatılıq tapanda sərf olunan qatılıqların tarazlıq qatılıqlarını toplayırıq. 1-lə 0,5-in cəmi 1,5, digəri xlorda isə 1-lə 0,5-in cəmi. Yenə 1,5. Hər ikisinin başlanğıc qatılıqları olacaq 1,5. Cavab da burada olacaq 1,5 və 1,5, yəni B variantı. İkinci sual. Deməli, reaksiya tənliyini veribdir. Burada dönər reaksiyasında azot monoksid, oksigen və azot dioksin tarazlıq qatılıqları müvafiq olaraq 0,2, 0,8, 0,6-dır. Azot, monoksid, oksigen başlanğıc qatılıqları neçə mol bölünsün etir? Olar. Yenə bayaqçı kimi biz cədvəl çəkəcəyik. Cədvəl kimi, yəni qeyd edəcəyik də. Deməli, ikinci sual. 2NO, üstə gəl O2, alınır 2NO2. Burada kənardan qeyd edək başlanğıc, sərf olunan tarazlıq. Məhsulun başlanğıcı sıfırdır. Deyir ki, azot monoksid, oksigen, azot dioksin tarazlıq qatılıqları uyğun olaraq, müvafiq olaraq verilən qiymətlərdir. Deməli, birinci azot monoksid, yəni NO. NO-nun tarazlığına 0,2 yazırıq. Sonra oksigen 0,8, digəri də 0,6 da azot dioksiddir. Sonra biz bayaq qeyd elədiyim kimi məhsulun tarazlıq qatılığı ilə sərf olan qatılığı bir-birinə bərabər olur. Deməli, 2-ni biz neçəyə vursaq 0,6 eləyər. Yəni, 0,6-ın 2-yə böləndə eləyir 0,3.
Demek ki 0,3-ə vurulub dolub 0,6. Onda digərlərin əmsallarında vuracaq 0,3-ə. Biri 0,3-ə vuranda 0,3, ikinci 0,3-ə vuranda yenə 0,6. Onda başlanğıc qatılıqda sərf olunan tarazın cəminə bərabərdir. 0,2-nin 0,6-nın cəmi olacaq 0,8. Bu bunun cavabıdır. 0,8-nin 0,3-ün cəmi də olacaq 1,1. Bu da oksigeninki. Deməli doğru cavab olacaq burada. D variantı 0,8, 1,1. Üçüncü sual. Yenə reaksiya tənliyini qeyd edirik. Yenə 2 üstə gəlir 3H2. Alınır 2NH3. Yenə başlanıcı sərf olan tarazla. Deməli burada verib tarazlıq qatılıqları uyğun olaraq verib N2-yə 0,2. H2-yə 0,1 və NH3-ə 0,2 və burada 0,2-dir və 2-ni 100-ə böləndə 0,2 gelir. 3-ü də 100-ə bölürük 0,3, 1-i də 100-ə bölürük 0,1. Ondan sonra bunların ilkin qatılıqları, ilkin, yəni başlanması, yenə buranı soruşur. O, N2-də olacaq cəmiyyəndə 0,21, H2-də olacaq 0,13, 0,21, 0,13. 0,21, 0,13. Doğru cavab olacaq D variantı. Dördüncü sual. Deməli, azot və hidrogenin başlanğıc qatılıqları uyğun olaraq reaksiya tənliyini yazaq. Azot və hidrogenin reaksiyasıdır. Deməli, N2, suda gəl H2, NH3. Başlanğıc sərf olunan tarazlıq. Başlanğıc sıfırda məhsul. Deyir ki, başlanğıc qatılıqla uyğun olaraq 4 mol bölünsün litr və 3 mol bölünsün litrdir. Deməli, başlanğıc qatılıqları azotunki 4-dür, hidrogenki 3-dür, bura 4-dür, bura 3-dür. Sonra cümlə bitdi. Yəni, bunu da NH3-ə yazmayan. Yəni, şagirdlərin çoxu bu şərt elə oxuyur ki, dalıbadal nöqtəyə fikir vermir hər üçün, yəni ardarda yazır. Deməli, cümlə bitdi. Deyir, 0,5 mol bölünsün litr azot reaksiyaya daxil olarsa, yəni bu azotun N2-nin sərf olunan qatılığıdır. Sərf olunan azota bura yazırıq 0,5. Olarsa, bu maddələr həmin anda qatılığı neçə olar, yəni buraları soruşur. Tarazlıq qatılığını soruşur, yəni. Onda başlanğıcdan sərf olunanı çıxanda tarazlıq, bunun tarazlıq qatılığını tapa bilər. 4-dən 0,5-ni çıxanda 3,5 bununkudur, azotunki. Sonra ortada dedik ki, əmsal sırasıdır. Əmsalı 1-dir, 0,5 olmaq üçün 2-yə bölünür. Onda 3-ü də 2-yə bölürük 1,5. Onda 2-ni də 2-yə bölürük 1. Onda məhsul da bura ilə bura bərabərdir. Burada 1-dir. Burada da tarazı tapmaq üçün başlanğıcın sərf olunanı çıxırıq. 3-dən 1,5-ni çıxanda da 1,5. Deməli 3,5, 1,5. Doğru cavab olacaq D variantı. 5-ci sual. 2H yod, alınır H2 üstə yod 2 reaksiyasından müəyyən temperaturda tarazlıq sabiti 10-dur. Eyni temperaturda əksinə gedən reaksiyanın sürət sabiti 2 olarsa, düzünə reaksiyanın sürət sabiti neçədir? Deməli, burada bizə veribdir ki, tarazlıq sabiti 10-dur, K tarazlıq bərabərdir 10-a. Və eyni temperatur əksinə gedən reaksiyanın sürət sabiti 2 olarsa, K əksinə bərabərdir 2-dir, düzünə gedən için soruşur. K düzünə bərabərdir, suala. Belə bir üsul var ki, K tarazlıq bərabərdir. K düzünə bölünsün K əksinə. İndi buradan da düzünəni tapmaq üçün K düzünə də bərabərdir. K tarazlıq vurulsun K əksinə. Yəni qoyuruq yerinə. 10 vurulsun 2. O da eləyəcək 20. 5-ci sualda cavab olacaq 20. Yəni A variantı. Eyni ilə 6-cı sualda da tarazlıq sabitini veribdir 4. Düzünə gedən reaksiyanın sürəti 20-sə, əksinə gedən reaksiyanın sürəti sabitini soruşur. Əksinə gedən tapanda düzünəni tarazlığa bölürük. Yəni 20-ni 4-ə böləndə eləyəcək cavab 5-ci variantı. 7-ci sual. Reaksiya tənliyini qeyd edək. CO üstə gəl xlor 2 alınır CO xlor 2. Yenə başlanğıc sərf olunan tarazlıq.
bizə verib ki, kim ol CEO tarazı halında deyir. Tarazı halına yazırıq. Demək kim ol CEO? Kim ol xloru 2? 0,5 molda CEO xloru 2 var. Karbon çoksidin, yəni CEO-nun və xlorun ilkin miqdarının müvafiq olaraq neçə mol olduğunu müəyyən edir. Yəni, başlanğıc mol miqdarlarını soruşur. Onda, bura 0,5-dirsə, burada 0,5-dir və bu da əmsal sırasında, əmsal 1-dir, olub 0,5, yəni 2-yə bölünür. Onda bu da 1-dir, 2-yə bölünür 0,5, bu da 1-dir, 2-yə bölünür 0,5. Başlanğıc da hər ikisinin cəminə bərabərdir. 2,5 burada, 2,5 də burada. Deməli, doğru cavab olacaq, 2,5, 2,5, yəni D variantı. Sonra keçək 8-ci suala. Yenə reaksiya tənliyi veribdir. N2 üstə gəl 3 H2. Alınır ki, NH3. Başlanıcı sərf olunan tarazı. Və nə deyir? Deyir, tarazlıq qatılıqları N2, 2-dir. Tarazlıq 2. Sonra H2, 1. Və NH3 0,2. Deməli, 0,2 isə burada 0,2 yazırıq. Başlanıcı 0-da. 10-a bölünüb. 2-ni 10-a bölünə 0,2 gelir. 3-ü də 10-a bölünə 0,3. 1-i də 10-a bölünə 0,1. Onda başlanıcı olacaq. Bu ikisinin cəmiyyəni 2,1. Bu da 1,3. 2,1, 1,3. Yəni, doğru cavab D variantı. 9-cu sualda eyni ilə 8-ci sualda kimdir? Keçək 10-cu suala. Reaksiya tənliyin qeyd edək. N2 üstə gəl 3 H2, alınır ki, NH3. N2 üstə gəl 3 H2, alınır ki, NH3. Yenə başlanıcı sərf olunan tarazlıq yazıraq. Hissələrə bölürük. Başlanıcı 0-dır məhsulu. Və bizə veribdir. Tarazlıq qatılığı N2-yə 0,8, H2-yə 0,4. Tarazlığı yazırıq. 0,8, 0,4 və NH3-yə 0,4. Bura 0,4-sə, burada 0,4-dür. Başqa nə verib? Başlanıcı X, Y, 0. Bu 0-dır. Bu da 2-yiz. Y, X ilə Y-i soruşur bizdən. İndi bura 0,4-dürsə, öz əmsalı 2-də, 2-ni 0,2-yə vuranda 0,4-dir. Və yaxud 5-yə böləndə. Belə deyək də, 5-ə bölünür. 2-ni 5-ə bölünür 0,4, 3-ü də 5-ə bölürük 0,6, 1-i də 5-ə bölürük 0,2. Onda x bərabər olacaq. Buradan yazım, x bərabər bu ikisinin cəmi, 0,2 ilə 0,8-in cəmi, yəni 1. Y-i də bərabər olacaq, 0,6 ilə 0,4-ün cəmi, yenə 1. Onda doğru cavab olacaq burada, 1, 1, yəni D variantı. 11-ci sualda, 10-cu sual kimidir. Keçək 13-cü suala. Reaksiya A üstə gəl 2B, alınır 3C. Başlanıcı sərf olunan tarazlıq. Belə. Deməli, başlanıcı 0-dır. Başlanıcı veribdir. A-ya 0,2. 0,2. B-ya 0,4. Məhsul da 0-dır, qeyd etmiş yonusda. Tarazlıq A-nın 2-dir, B-nin 2-dir, C-nin 2-dir, Y-dir tarazlıq. Deməli, buradan tapa bilərik ortanın sərf olanı. Başlanıcıdan tarazlıq çıxanda, 0,4-dən 0,2-dən çıxanda qalar, 0,2 tarazlıq qatılığı. Bunun hesabına da digərlərini tapmaq olar. 2-ni 10-a böləndə 0,2-dir, bu əmsalına görədir, baxıraq. Onda 1 də əmsalı, 10-a böləndə 0,1, 3 də əmsalına böləndə, 10-a böləndə əmsal 3-dür, yəni 10-a böləndə 0,3. Burayla da bura bərabər oldu, ona görə Y-də 0,3 olacaq. X də bərabərdə başlanıcının sərf olunanı çıxırıq. Yəni, burada yazırım, X bərabər 0,2 çıx, 0,1, o da 0,1. X 0,1, Y 0,3. Doğru cavab olacaq. B variantı 0,1, 0,3. 13-cü sualda eynidir. Keçək 14-cü sualda.
Qapalı qabda 0,6 mol NO və 0,4 mol O2 qarışdırıldıqda reaksiya baş verir. Tarazlıq anında başlanğıc maddələrin molekulları sayının cəmi məhsulun molekullar sayına bərabər olur, yəni NO2-nin. Və tənliyi veribdir. Reaksiyasında tarazlıq sabit 8-ə bərabərdir. Reaksiyanın getdiyi qabın həcminin litrlə hesablayın. İndi başlayaq. Deməli, əvvəlcə reaksiya tənliyini qeyd edirik. N2NO 14-cü sual yazırıq 2NO üstə gəl O2 alınır 2NO2 və kənardan başlanğıc sərf olunan tarazlıq. Belə, bizə nə deyir? Bizə deyir ki, qapalı qabda 0,6 mol NO, deməli, 0,4 mol O2 qarışıqlıqda reaksiya baş verir. Yəni, ilkin verilən qiymətlərdir. Başlanğıc qiyməti yazıraq. Düzdür, bunlar qatılıq deyil, moldur. Axırda da həcmi soruşur. Əslində, biz bilirik ki, C bərabərdir, mü bölünsün V. Qatılığın düsturu budur. Yəni, axırda biz C-lərin yerinə mol bölünsün litrdə, yəni nü bölünsün V yazacaq və oradan da həcmi tapacaq. Yəni, bunları C kimi biz tarazlıq sabitin nü ilə molla hesablaya bilmərik. Qatılıqla hesablayacaq və qatılığın yerinə də nülərin qiyməti bölünsün həcmlərin həcmdə olmadığına görə ilə V qeyd edəcək. Nəvəlcə deyilənləri qatılıq kimi baxaq və yazaq buralar. Deməli, nə verib? 0,6 mol NO, 0,6, 0,4 mol O2, qarışdırılır, reaksiya baş verir. Bir də tarazlıq sabitin veribdir. Əgər heç bir şey yoxdursa sərf olunanda tarazlıq sərf olunanı, axı əmsal sırası kimi baxırıq da buna. Əmsalların nisbəti kimi x ilə bir ifadə edirik. 2x, əmsal 2-sə bu 1-sə 1-dən 2x, 2-sə 2x. Yəni bu şəkildə ifadə edə bilərik. Nə vaxt sərf olunanı verilməyibsə heç birində bu şəkildə yazmaq olar. Onda bura ilə bura bərabər olduğuna görə bu da 2x-dir. Bunlar da bilirik ki, tarazlıq tapanda başlanğıcın sərf olunanı çıxırıq. Yəni 0,6 çıxılsın 2x budur. 0,4 çıxılsın x də bunun qiymətidir. İndi bizə belə bir cümlə yazıb burada ki, tarazlıq anında başlanğıc maddələrin molekulların sayının cəmi məhsulun molekulların sayına bərabər olur. Tarazlıq anında başlanğıcların bu ikisinin cəmi məhsulunkuna bərabər olur. Gəlin yazaq. 0,6 çıxılsın 2x də üstə gəl. 0,4 çıxılsın x-in cəmi bərabərdir 2x-ə. Mənfi x-də keçəndə o özü müsbət toplanacaq olacaq 5x. 5x bərabərdir 0,6 ilə 0,4-ün cəmi 1, x-də bərabərdir 0,2. İndi biz burada bizə verib ki, tarazlıq sabiti 8-ə bərabər reaksiyanın getdiyi qabın həcmini hesablayın. Tarazlıq qatılığını bu reaksiyaya görə biz necə yazarıq? Bu reaksiyaya görə tarazlıq sabitin. Daha doğrusu, tarazı sabiti KT bərabərdir. NO2-nin qatılığı, sürətdə NO2-nin qatılığı, onun kvadratı. Bölünsün başlanğıc maddə, NO-nun qatılığının kvadratı olsun, oksigenin qatılığı. Artıq kvadrat olmayacaq, əmsalın rəqəm yoxdur. Yəni, bu şəkildə yazaraq. Bizi tarazı sabitin veribdir 8, yəni KT-ni verib 8. Və hər birin qatılıq deyil, axı, bunlar moldur. Əvvəlcə, deməli, biz x-in qiymətini yerinə qoymalıyıq. Hər birinin tarazlıq qiymətlərini tapmalıyıq. Deməli, x 0,2-dirsə, qoyaq yerinə. 2-ni 0,2-yə vuranda 0,4, 0,6-dan 0,4-ün çıxanda bərabər olacaq 0,2-yə. Bu, bunun tarazlıq qatılığı. X-in yerinə 0,2-yə qoyanda 0,4-dan 0,2-yə çıxanda ilə 0,2 olacaq. 2 vurulsun x-in yerinə 0,2-yə olanda bu da olacaq 0,4. Hər birin tarazlıq qatılıqlarını tapdıq. İndi bu düsturə əsasən. KT-ndə 8 verib. Yazırıq 8 bərabərdir. Amma bunlar molda. Bayaq dedim ki, S-yə bərabər nü bölünsün verdi. Nülərin qiymətlərdir bu tapdıqlarımız. Onda sürətdə biz NO2-i neçə tapmışıq? 0,4. Sürətdə yazıramız 0,4 bölünsün V. Yəni S şəklində, qatılıq şəklində salanda V-yə mütləq bölməliyik bu molu. Mör tərzi də bunun kvadratı. Sonra NO2-i 0,2-dir. Onda olacaq 0,2 bölünsün V-nin yenə kvadratı, xəçində qüvvət şəklində 2 yazılıb, vurulsun. O2-nin 2-də 0,2-dir, elə 0,2 bölünsün V, çünki kvadratı yoxdur bunun. Deməli, belə bir ifadə alırıq və bunu qarşılayaq, hesablayaq. Əvvəlcə yazaq ki, belə, 8 bərabərdir.
0 tam 10'a 4'ün kvadratı eləyəcəyik. 0 tam %16. 0 tam %16 bölünsün. B'nin kvadratı ilə B kvadratı. Bu kəsirləri də, axı məxrəcdədir, kəsiri kəsirə böləndə tərsinə vururuq. Yazıram vurulsun, bunların tərsini yazacağım. Amma kvadratda yüksəlmiş formada. Tərsi olan da sürətdə B kvadratı olacaq. B kvadratı məxrəcdə də 0 tam 12 kvadrat 0 tam %4. Vurulsun. Bunun da sürətdə V olacaq. Məxrəcdə 0 tam 10'da 2. İndi burada V kvadratları geçsə 0 tam %16'ını da 0 tam %4'ə böləndə eləyəcək. Burada qalacaq 4. 4'ü də 0 tam 10'da 2'ə bölsək qalacaq 20. Burada 20. Demə 8 bərabər də 20 V alırıq. Biz 8 bərabər də 20 V. Onda biz buradan da V'ni tapsa 8'i bölürük 20'ye. 8 ile 20'ye böləndə eləyəcək 0 tam 10'da 4. Demek ki, cevab olacaq 0 tam 10'da 4. V'nin qiyməti 0 tam 10'da 4 litr. Yəni, burada doğru cevab olacaq. 14. sualda C variantı. Eyni ilə 15. sualda eyni qaydada yaza bilərik. Yəni, iki sualdan da. Keçək 16. suala. Qrafika əsasən reaksiyanın tarazlıq sabitini hesablayın. Deməli, burada yazırıq ki, on altıncı sualda reaksiya tənliyini qeyd edək. A üstə gəl, B alınır, C. Bir tarazlıq sabitini hesablayın. Hər birinin tarazlıq qiymətlərin yazaq. Birbaşa tarazlıqların yazırım uyğun olaraq altına. A'nın tarazlıq qatılığı 10'dur. Haradakı sabitləşir, tarazlıq qatılığı odur. Deməli, A'nınki 10'dur. B'ninki 8'dir. C'ninki də 4'dür. Və tarazlıq sabiti də KT bərabərdir. Sürətdə C'nin qatılığı. Heç birində əmsalında rəqəm olmadığına görə elə sadə formada qüvvəti yüksətməyəcək. Yəni, sürətdə ilə 4. Məxrəcdə də başlanıc maddələrin qatılıqdan hasılı 10 vurulsun 8. O da bərabərdir. Eləyəcək 0 tam %5. 0 tam %5. Yəni C variantı. Eyni ilə 17. sualda belə də tarazlıq qatılıqlarını tapırıq. C-nin kim bölürük A-nın B-nin hasilinə. Keçək 18. suala. 18. sualda. Bir qrafika əsasən, yəni reaksiya tənliyi yazaq. 2x, y, alınır x, 2, üstə gəl, y, 2. Yəni, burada deyir, reaksiyasının tarazlıq sabitini hesablayın. Deməli, bunların qatılıqları, tarazlıq qatılıqları, yenə təkcə tarazlıq qatılıqlarını altlarla qeyd eləyək. Yəni, belə. Deməli, x, y, y-nin tarazlıq qatılığı 4-dür. X, y, y-nin tarazlıq qatılığı 2-dir. Bunların əmsalları eyni olduğuna görə, y-nin 2-dirsə, x-nin 2-də 2-dir. Qrafikda verməyibdir. Amma əmsalları eyni olduğuna görə, bunların onsuz da sərf olunanla tarazlıqları bərabər olur. Elə əmsallarına görə də, elə tarazlıq, bu 2-dirsə, bu da 2-dir. Onda tarazlıq sabiti KT bərabərdir. Razı sahibinizi hesablayırıq. Məhsulun üçün 2 məhsul var. Əmsalın etsin yoxdur. 2 vurulsun. Digərin ki, 2. Məxrəcdə 12, 4-dür. 4-ün kvadratı. Yəni, 4 bölünsün. 4-ün kvadratı. Yəni, 16. Bu deyəcək 4-də 1. 4-də 1. 4-də 1-də 0-dan %25. Bu da olacaq cavab Y variantı. Sonra 19. sualda eyni ilə 18. sual. Şimdi keçin 20. suala. Deyir, tarazlıq sabiti K bərabərdir. 0 tam 5 olan reaksiyanı veribdir. Deyir, reaksiyasının tarazlıq qatılıqları nisbəti, maddələrin əmsalları nisbəti kimidir. SO2 və O2-nin başlanıc qatılıqlarını hesablayın. Reaksiya tənliyini qeyd edək. 2 SO2 üstü gəl O2, alınır 2 SO3. Başlanıc sərf olunan tarazlıq. Deməli, bizə verib K bərabər 0 tam 10'da 5. D
təkcə K-nı veribdir. Bir də deyir ki, tarazlıq qatılıq olan nisbəti maddələr əmsalların nisbəti kimidir? Tarazlıq bu nisbətləri əmsalların nisbəti kimidir? Yəni x-in ifadə edir, bu olur 2x, bu olur bir dənə x, bu olur 2x. Bura 2x-dirsə, bərabər olur axı sərf olunan tarazlıq məhsulda. Bura da 2x-dir. Bura 2x-dirsə, deməli biz dedik, bura orta əmsal sırasında əmsal nəyini bilər 2x olub? 2-ni x-a vuranda 2x. Onda bu da 1-də x-a vuranda 2x, bu da 2-də x-a vuranda 2x. Onda biz belə eləyək. Bir də nə verib bizə? Tarazlıq sabiti veribdir 0-dan. Onda 5. Əvvəlcə tarazlıq sabitinə görə biz burada x-i tapacaq. Deməli, tarazlıq sabiti belədir ki, 0,5 bərabərdir. Məhsulun tarazlıq qatılığını əmsalında da 2 olduğuna görə 2x-in kvadratı, yəni 4x kvadratı eləyəcək. Bölürük başlanğıc maddə 2x-in yenə əmsalında 2 olduğuna görə kvadratı, yəni 4x kvadratı vurulsun. X-in üstündə heç nə olmayacaq. Bu dəfə elə 2x. Bunları niyə kvadratı yüksəltdik? Çünki əmsallarında 2 var. Sürətdə 2x-in kvadratı, yəni 4x kvadratı. Məxrəcdə bu 2x-in yenə əmsalında 2 olduğuna görə 4x kvadratı. Bu isə olduğu kimi elə 2x. Burada x kvadratları gedir. Deməli, 4-lər də gedir. Qalır 1 bölünsün 2x. Yəni 1 bölünsün x bərabər 0,5-ə. Buradan da x bərabərdir. 1-i 0,5-ə bölürük. Onda 1-i 0,5-ə böləndə eləyəcək 2. X-i tapırıq 2. X-i 2 tapandan sonra gətirib qoyuruq yerinə. Bizdən nəyi soruşur? Başlanğıc qatılıqları. Başlanğıc qatılıqları əvvəlcə toplayaq. Bu ikisinin cəmiyyəni 4x-dir. Bu da 2x-dir. X-in qiymətini biz 2 tapmışıq. Qoyaq yerinə. 4-ü 2-yə vuranda 4 vurulsun 2 bərabər 8. 2 vurulsun 2 bərabər 4. Deməli, cavab olacaq 8 və 4. SO2 8, SO2 4-dür. Yəni, doğru cavab olacaq C variantı. Birin birinci sual. Deməli, A alınır B. İzomerləşmə reaksiyasının tarazlıq sabiti 0,8-dir. KT 0,8-dir. Deyir, qapalı qabda 5 qram A maddəsi və 13 qram B maddəsi qarışdırılaraq tarazlıq yaranına qədər sabit temperaturda reaksiya aparılmışdır. Alınmış qarışıqda A maddəsinin kütləsini hesablayın. Deməli, burada izomerləşmə deyirsə, izomerləşmə bərabərlik deməkdir. Yəni, bunların tarazlıq qatıqları bərabərdir. İndi bu deyir, A maddəsi 5-dir. 5. B maddəsi də 13-dür. Bunları biz çoxdan nə qədər götürürsə, o qədər də azın üstünə qoymalıyıq. Bax, burada 13-dən x qədər çıxırıq, 5-in üstünə həmin o x-i qoyuruq. Onda bunların tarazlıq qatı məhsulun ki, 13 çıxılsın x-in, başlanğıcın tarazlıq qatı ona, yəni 5 üstə gəl x olan nisbəti bərabərdə tarazlıq sabitinə, yəni 0,8-ə. Bunu da hesablasaq, deməli 13 çıxılsın x bərabər 0,8-i vururuq 5-ə. Eləyəcək 4, üstə gəl 0,8x. İndi mənfi x-də keçənə boyunca 1,8x bərabərdir. 4-də keçir, 13-dən 4-dən çıxan deyir 9. X-də bərabərdir 5-ə. X-i deməli 5 tapıraq. X-i 5 tapandan sonra bizdən nəyə soruşur? Deyir, A maddəsinin kütləsini saplayın. Almış qarşıqda A maddəsini yerinə qoyuruq. A 5 üstə gəl x deyil. Olacaq 5 üstə gəl 5 bərabərdir 10. 10 qram A maddəsi var. Deməli, doğru cavab olacaq B variantı. İkinci sual. Bir həcmi 2 litr olan qabda N2-O2 reaksiyası zamanı 360 kilozol istilik udulur. NO-nun tarazlıq qatılığı N2-O2-nin tarazlıq qatılığından 2 dəfə azdır. NO-nun əmələ gəlmə istiliyi 90 kilozol bölünsün mol olarsa reaksiyanın tarazlıq sabitini hesablayın. Əvvəlcə biz burada reaksiya tənliyini yazaq. N2-O2 reaksiyasındadır. Yazıram N2, üstə gəl O2, alınır NO. Və deyir, NO-nun əmələ gəlmə istiliyi 90 olarsa, bu reaksiya istisna reaksiyadır. Biz bilirik ki, burada istilik olur, yəni mənfi Q-dür. İndi əmələ gəlmə istiliyi deyəndə Q-nü əmələ gələn maddənin əmsalına bölürük də, 2-yə bölürük. Deməli, 2-yə bölünmüşü 90-dır. Qayıdıb 90-ı 2-yə vururuq, deməli, istilik effekti də mənfi 180-imiş.
Bunu yazandan sonra deyir 360 yozu siliyordur. Yaza olsun 360. Və biz enonu bir dəqiqə burada əvvəlcə tapaq. Üstünə x qoyaq, o yüzden ki, enonu tapaq ki, burada bizə deyir 2 voçin x zamanı böyle siliyordur. Enonun tarazı qatılığı, 2 voçin tarazı qatını 2 dəfə azdır. Onun üçün yerə biz enonun əvvəlcə üstündə 360-a görə nə qədər mi oldu, onu biz tapaq. İndi deməli, tənasüb belədir də x-ə 360-dırsa, 2-yə də 180. X ilə bərabərdir, yəni 2 misli olacaq 4. X olacaq 4 burada. Deməli, n oldu 4, x bərabər 4. Bizə deyir ki, n2 o için tarazı qatına 2 dəfə azdır. N o 2 dəfə az olub 4-dürsə, ondan 2 dəfə çox n2 və o 2 hər ikisi olacaq 8, 8. Ondan sonra nə edirik? Bizdən də bu tapdığımız qiymətlər ki var, bu 8, 8, 4. Bunların tarazlıq qatılıqları, tarazlıq sabitini hesablayırıq. Qt bərabərdir. Yəni onuncu 4-dür, 4. Əmsalda iş olan görə 4-ün kvadratı. Bölünsün 8 vurulsun, 8. Bu da bərabərdir. 4-ün kvadratı eləyəcək 16. 16 bölünsün 8 vurulsun, 8. 16 ilə 8-in bir gedəni qalıb 2. 2-ni də 8-i böləndə eləyəcək 0,125. 0,125 o da eləyəcək B variantı. Sonra 23-cü sual. Sualda reaksiya tənliyi verib. Əvvəlcə onu qeyd edək. 2 CO üstə gəl O2 alınır 2 CO2. Başlanğıc sərf olunan tarazlıq. Bizə nə verib? Bizə başlanğıc qatılıqları CO-ya da M verib. O2-yə də M verib. CO-nun da başlanğıc qatılıq indi. O2-ci də indi. Sonra tarazlıq qatılıq CO-ya X verib. Tarazlıq CO-nun X-dir. Sonra oksigen Y-dir. CO2-də Z-dir. Y, bu da Z. Bura Z isə, burada Z-dir. İndi bizə nə deyir? Deyir ki, reaksiyası üzrə CO-nun yarısı sərf olunarsa doğru olanları müəyyəndir. CO özü başlanıca endir. Bütövlükdə bir dənə endir. Yarısı sərf olunarsa N-in yarısı N-i kəminə 0,5 N eləyir. Deməli, sərf olunan 0,5 N oldu. Onun X nəyə bərabərdir? X başlanıcının sərf olunan çıxanda tarazı tapma olur da. X bərabər N çıxılsın 0,5 N. Yəni o da bərabərdir. Elə 0,5 N-ə. X oldu 0,5 N. Sonra, indi bura baxaq. Deməli, əmsallara görə baxırıq. 0,5 eynidirsə, əmsalı da 2-dir. 2-ni, neynəsə 0,5 eyni olar. Belə deyək də, 4-də, eyni bölünsün, 4-də vursaq. Yəni, 4-də bölüb, eyni vursaq da. 2-ni 4-də böləndə 0,5, eyni vuranda 0,5 eyni. Bunda 1-i də 4-də bölün 0,125, enə vuranda 0,125 en. Bu da əmsalda 2-dirsə eyni. 0,5 enisə Z də 0,5 en olacaq. Bu arada bu da 0,5 endir. Onda biz bilirik ki, Y-də bərabər olacaq. Başlanıcıdan sərf olan çıxanda tarazlıq tapma olur. Enlən 0,125 eni çıxırıq. Bu da bərabərdir 0,75 en. Deməli, 0,75 en. Deməli, hamısını biz eyindən ifadə elədik. Ondan sonra baxırıq ki, müqayisədir. Görə hansı doğrudur. X bölünsün Y. Böyük daha doğrusu, X böyükdür Y. X 0,5 endir. Y 0,175 endir. Xeyr, səhvdir. Y böyükdür. X olsa götürərik. Y böyükdür X. Yəni, 4-ü götürəcək. Deməli, biri 4-dür. Həsə, ikinciyə baxaq. N böyükdür Z. N bilirik ki, bir dənə endir. Z də 0,5 endir. Bəli, bir dənə en, bütöv bir en. 0,5 en, yarım çıx enlə, yarı enlə. Böyükdür də. Onda 2-ni doğru götürürük. 1 olacaq 2. Sonra, üçüncü də. Y böyükdür Z. Y 0,175 endir. Z 0,5 endir. Bəli, 0,175 en, 0,5 enlə böyükdür. 3 də doğrudur. Deməli, doğru cavab 2, 3, 4. 5-ə də baxa, en bərabərdir 2 Y. Xeyr, Y-i 0,175 eni biz 2-yə vuranda en eləmir. Olacaq 1,5 en. Ona görə doğru olmayacaq. Doğru cavab burada ilə oldu 2, 3, 4. 24-cü sualda
Elə eyni bu qaydada yazmaq olar. Neçə 25-ci sualı. Sualda deyir ki, tarazı xalında 3O2 alınır, 2O3 reaksiyası zamanı oksigen və ozonun molekul sayları bərabər olarsa, oksigen neçə faizin uzunlaşdığını hesablayın. Başlanan sərf olunan tarazlı, məhsullu başlanıcı sıfır. Deyir ki, oksigen tarazı xalında oksigen və ozon molekul sayları bərabər olarsa, əgər heç bir şey yoxsa, bayaq dediyim kimi, bu sərf olunanı əmsal nisbət kimi yazmalar. 3x budur, 2x də budur. Onda bura 2x-dirsə, bura da 2x-dir. Və bizə deyir ki, tarazı xalında oksigen və ozon molekul sayları bərabər olarsa, onda bura bərabər olacaq bu iki xana. Onda bura 2x-dirsə, bura da 2x-dir. Onda ümumi 3x-in 2x-in cəmi başlanıcı olacaq. 5x. Başlanıcı olacaq 5x. Onda bizə nə deyir? Bizə deyir ki, oksigenin neçə faizini uzunlaşdığını hesablayın. Oksigen özü 5x-dir. Onun 3x-i uzunlaşır. 3x-i sərf olunur. 3. Onda 3x, 5x-i neçə faizini təşkil faizini ifadə eləmək üçün belə yazmalıyıq. 3x-i bölürük 5x-i, vururuq 100%-ə. X-də gedəcək. Demək, 300-də 5-ə böləndə eləyəcək 60%. Cavab da olacaq 60%. Sonra 26-cı sual. Başlanıcı maddə tarazlıq qatılığı veribdir. Tarazlıq sabitini soruşur. Yenə, deməli, reaksiya uzun olduğuna görə bu şəkildə yazaq bunu. Deməli, burada verib CH3COH, CH3COOH, üstə gəl. CH3CH2OH alınır. Yəni, bu CH5OH deməkdir. Alınır CH3COOCH5. Üstə gəl H2O. Deməli, ilə başlanan sərf olunan tarazlıq. Bu ikisi məhsullu başlanıcıları sıfırdır. Sonra bizə nə veribdir? Başlanıcı qatılığı 2, 3. Buna verib 2, buna veribdir 3. Tarazlıq qatılığı x, y, bu da 1. 2, tarazlıq. Bu da y, 1 də, demək bu maddəyə verib. Bunda bunların əmsalları eynidir. Bu 1-dirsə, burada 1-dir. Özdə eyni, sərf olunan tarazlıq da eyni olur. 1, 1. Onda öz əmsalı ilə yazılıbsa 1, 1, 1, 1. Onda bunlar öz əmsalı ilə burada 1-dir. Burada 1-dir. Onda x tapmaq üçün başlanıcının sərf olanı çıxırıq. 2-dən 1-ni çıxırıq, eləyəcək 1. Y-i tapmaq üçün 3-dən 1-ni çıxırıq, eləyəcək 2. Deməli, burada 3-ün tarazlıq qatılıqlarını, hər 4-ün daha doğrusu tarazlıq qatılıqlarını tapdıq. Tarazlıq sabitini soruşur KT. KT bərabərdir. Məhsulların tarazlıq qatılıqlarının hasili 1 vurulsun 1-in. Başlanıcı maddənin tarazlıq qatılıqlarının hasili 1 vurulsun 2 olan nisbəti. Bu da 2-də 1, yəni 0,5 eləyəcək. 26-cı sualla cavab olacaq. 0,5. 27-ci sual da bulundu. Sonra 28-ci sual. Reaksiya tənliyini qeyd edək. SO2, xlor 2, alınır. SO2, üstə gəl, xlor 2. Başlanıcı sərf olunan tarazlıq. Bizə molunu verib, hətta litri də veribdir. Biz bayaq qeyd edəyik, C bərabərdir, nü bölünsün, V üstünə görə bu molları litrə çevirək. Onda 1-i 0,1-ə böləndə eləyəcək 10, 0,8-i 0,1-ə böləndə eləyəcək 8. 11-idir, 8-də 1. 10, yəni bunun başlanıcı qatılığıdır, CO2 xlor 2-nin 10. Başlanıcı olacaq 10. Bunların başlanıcı 0-dır. Məhsul olduğuna görə hər ikisi. Hər ikisinin başlanıcı 0-dır. Sonra 8-də bunun tarazlıq qatılığıdır. Onda ondan 8-in çıxanda 2-də sərf olunan qatılıqdır. Əmsalı 1-də olub 2. 2 olub. Bu da 1-dirsə, bu da 2 olacaq. Bu da 1-dirsə, bu da 2 olacaq. Və deməli, buralarda 2 olacaq. Bərabər olduğuna görə. Bizdən də nəyə soruşur? Reaksiya aparılan qalın. Tarazı sabitini hesablayın. KT. KT də bərabərdir. Deməli, məhsulların tarazlıq qatılıqlarının hasili 2 vurulsun 2, bölünsün başlanıcı maddənin tarazlıq qatılığı 8.
Yəni 4 bölünsün 8. Bu da eləyəcək 0,5. Yirmi dokuzuncu sualda eyni ilə bunun kimi də keçək 30-cu suala. 30-cu sualda deməli deyir ki, qrafiyə əsasən başlanğıc maddələrin tarazı qatıqlarının cəminin reaksiya məhsullarının tarazı qatıqlarının cəminə olan nisbəti müəyyən edin. Deməli burada yazırıq ki, başlanğıc maddələrin tarazı qatıqları cəmi. Başlanğıc maddələr hansılardır? Yuxarıdan aşağı gələn bir x-dir, bir də y-dir. Bunların tarazı qatıqları. X-in tarazı qatılığı 5-dir. Yazıram 5 üstə gəl. Y-in tarazı qatılığı da 4-dür. 5 üstə gəl 4-ün. Məhsulların tarazı qatılığına nisbəti. Məhsullar da T-lə Z-dir. Deməli T-nin ki 3-dür, Z-in ki də 6-dır. 5 üstə gəl 4-ün, 3 üstə gəl 6-ya olan nisbəti. Yəni 9-un 9-u olan nisbəti. Bu deyəcək 1. Cavab olacaq 1. Belə 31-ci suala baxaq. 31-ci sualda deyir, həcmi 1 litr olan qapalı qabda, həcmi 1 litr olanda, yəni verilən molları 1-ə böləndə seni tapmaq üçün elə cavab həmin qiymət olur da, yəni rahat olur. Deməli, 31-ci sualda əvvəlcə biz nə edirik? Əvvəlcə reaksiya tənliyi yazaq. A, üstə gəl B, B, alınır C. Bizə deyir ki, tarazıq halında qabda A, B və C, A, B və C maddələrinin miqdarı uyğun olaraq 2, 4 və 8 moldur. 2, 4 və 8 moldur. Dediyim kimi, həcmi 1-ə böləndə 2 mol bölünsün litr, 4 mol bölünsün litr, 8 mol bölünsün litr qatılıqları olacaq. Və biz burada deyir, qaba neçə mol B maddəsi əlavə etmək lazımdır ki, növbəti tarazıqda qabda 9 mol C maddəsi olsun. İndi əvvəlcə verikdir, sonra növbəti tarazıqda dedi. Əvvəlcə bunların tarazıq sabitini hesablayaq. KT bərabərdir. Məhsulun 2 sürətdə başlanğıc maddələrini hasil edək. Vurulsun 4-də məxrəclər. 8-i 8-ə böləndə 1. Tarazıq sabiti 1-dir. Yəni bu 1-dən biz istifadə edəcəyik. İndi görək nə dəyişikliklər olubdur. Deyir, qaba neçə mol B maddəsi əlavə etmək lazımdır ki, növbəti tarazıq qabda 9 mol C maddəsi olsun. C olur 9. Hər ikisi tarazıq qatılıdır. Bu da tarazıqdır, bu da. Bu ilkin tarazıqdır, bu da sonraki. C olub 9. Deyir, neçə mol B maddəsi əlavə etmək lazımdır? B 4 deyildi. 4-ün üstünə neçə mol gələk? 2 mol, yəni məlum deyil. Və tarazıqda, yəni məhsulda baxırıq ki, 1 mol artım var. 8 idi, 1 mol artım. Tarazıq pozulmasında sol tərəfdə də həmin bu maddələrdən birini çıxacaq. Burada 1 mol artıbsa, bunlarda 1 mol azalmalıdır. Onda 4 üstə gəl x-dən də 1-ni çıxıraq, 2-dən də 1-ni çıxıraq. 2-dən 1-ni çıxanda bura olacaq 1, 4-dən 1-ni çıxanda 3, x üstə gəl 3, bu da ki, elə 9. İndi bu qiymətlərlə tarazıq sabitini hesablayacaq və tarazıq sabiti var axı 1-dir. 1-ə bərabər eləyəcək. Deməli, sürətdə senin ki, yəni 9, məxrəzdə ana B-nin hasılı 1 vurursun, x üstə gəl 3, yəni x üstə gəl 3, bərabərdə tarazıq sabitin qiymətini, yəni 1-ə. Burada da x üstə gəl 3 bərabər 9, 1-ə böləndə 9, x də bərabər də 6-ya. Deməli, x olacaq burada 6. Yəni, neçə mol B maddəsi əlavə etmək lazımdır deyir, cavab 6 mol. Çünki bunu x-dən götmüşdür ki, 6 mol B maddəsi əlavə etmək lazımdır. Deməli, açıq sualdır, cavab olacaq 6. Keçək 32-ci suala. Eyni qaydadadır, amma yenə də yazıq bunu da. 32-ci sual. Deməli, reaksiya tənliyi yenə qeyd edək. A üstə gəl B, alınır C. Yenə əvvəlcə deyir ki, yenə həcm 1 litrdirsə, yəni bunları 1-ə böləndə 1 litrə, mol bölünsün litr olacaq vahidləri. A, B, C uyğun olaraq 2, 4, 8. Demək ki, budur, 4 budur, 8 budur. Əvvəlcə kim verilənə uyğun KT-ni hesablasaq. Yenə 8 bölünsün ki, vurulsun 4. Bu deyəcək, 8-8-ə böləndə 1. Yenə KT 1-dir. İndi deyilənə baxaq. Deyir ki, qaba neçə mol A maddəsi əlavə etmək lazımdır. Bu dəfə A maddəsi əlavə olunur. Deyir, 10 mol C maddəsi olsun. C 10 olanda qaba A-ya da deyir, neçə mol A maddəsi. Üstə gəl 2-iz. 2 vahid, 2 mol artdığına görə bunlardan da 2-ni çıxacaq. Bu 4 çıxılsın, 2 olacaq. Bu da 2 üstə gəl 2-iz çıxılsın, 2 olacaq. Onda burada 2-lər gedir, qalır 2-iz. 4-dən 2-ni çıxandı 2-i.
yaxud da 10. Bu qiymətlərlə tarazlıq sabitini hesablasaq, sürətdə məhsulunuz, yəni 10, başlanacaqda x-nin 2-nin hasili, yəni 2x, bərabərdir 1-ə. 2x də bərabərdir 10-a, x də bərabərdir 5-ə. Deməli, burada da cavab olacaq 5. 32-ci sualdır, cavab 5. Sonra 33-cü sual. Buna aid bayaqçı suallarda yazmışıq. Eyni ilə 34-də onun kimidir. Keçək 35-ci suala. Deməli, yenə də 33-cü sualı yazaq. 34 qalsın, 33-cü yazaq. Deməli, burada yenə bizə nə veribdir? Mol, maddə miqdarları verib, hə, həcmini soruşur. Deməli, reaksiya tənliyini qeyd edirik. Əvvəlcə, SO2, xlor 2, alınır SO2, üstəcəl xlor 2. Xlor 2. Deməli, başlanğıc, sərf olunan tarazlıq. Məhsul 2 olduğuna görə hər ikisinin başlanğıcı 0-dır. Bizə verib SO2 xlor 2-nin başlanğıcın 1, tarazın 0,8. Başlanğıcı 1, tarazın 0,8. Onda 1-dən 0,8-in çıxanda sərf olunan da 0,2 olacaq. Sonra başqa nə verib bizə? Bir də tarazlıq sabitini verib, aparılan həcmi soruşur. İndi bura 0,2-dirsə, əmsal sırasında 1-dir, olub 0,2. Bunlar da 1-dirsə, bunlar da 0,2 olacaq. Və hətta sərf olan qatılıqla, tarazlıq qatılıqlar da məhsullar da bərabər olur. Onda burada 0,2-dir, burada 0,2-dir. Onda bunlar mollardır da, nü-lərdir. Biz də bilirik ki, S bərabərdir, nü bölünsün V üstünə görə. S-nin yerinə hər birini bunları V-yə bölə-bölə yazacaq. Yəni, davamın digər mərəkdə qeyd edək. Deməli, davamı belə olacaq. KT-ni də bizə veribdir. 33-cü sualda KT-ni verir. 0,5 yazırıq. 0,5 bərabərdir. Məhsulun 2-lər həkcə 0,2-dir. V-yə bölünür. 0,2 bölünsün V. Vurulsun. 0,2 bölünsün V. Başlanacaq 0,8. Məxrəcəcə 0,8 bölünsün V. Bunları hesablasaq, əvvəlcə sadələşdirir. 0,2-ni 0,2 deməli, vuranda eləcə 0,4 bölünsün V-nin kvadratı. Bu da məxrəcə 0,8 bölünsün V. İndi tərsinə vuraq, kəsin, kəsinə tərsinə vuraq. Deməli, yazırıq 0,4 bölünsün V-nin kvadratı vurulsun. V bölünsün 0,8 bərabərdir 0,5-ə. 5-ə. V ilə yeni kvadratın biri gedəcək. Sonra 0,4 ilə 8-i ixtisar aparsaq, hər tərəfi 100-ə vursaq 4 və 84 ilə 84-ə gedəndə burada qalar 20. Deməli, sürətdə qalır 1, məxrəcə 20, bir dənə də V. 20, V. Bərabərdir 0,5-ə. Buradan da V bərabərdir 1 bölünsün, 20 vurulsun 0,5. 20-də 0,5-ə vuranda eləyəcək 1. Deməli, burada cavab olacaq 1 litr. V olacaq 1. Deməli, 33-cü sualda cavab 1. 34-cü sualda yenə ilə 12-dir. Keçək 35-ci sualda. Burada reaksiya tənliyini yazırıq ki, N2 üstə gəlir 3H2, alınır 2NH3, yenə biz burada başlanğıc, sərf olunan və tarazlıq yazaq. Deməli, burada bizə şərtdə deyir ki, bir hidrogenin tarazlıq qatılığı 0,6 mol bölünsün litrdir. Hidrogenin tarazlıq qatılığı 0,6-dır. Hidrogen 20% reaksiya sərf olunmuşsa, amoniakın tarazlıq qatılığını hesablayın. Faiz nə desək, başlanğıc faiz 100, ilkin 100% olur. Bizə də hidrogen 20% reaksiya sərf olunmuşsa, sərf olunmuşun faizi buradır da. Bura 100-dürsə, sərf olunmuş, burada 20-dürsə, tarazlığa nə qədər olar? Tarazlıqda olar 80%. 100-dən 20-ni çıxarıq 80%. Onda tənasub belə quraq ki, 80%-ə, yəni tarazlıq qatılımı faiz 80%-dir.
Tarazlığın molu da sırtımın da altıdır. Daha doğrusu qatılığı da sırtım onda 6'dır. 80'e sırtım onda 6'dırsa, göre sərf olan 20'ye ne kadar olur? İndicə deyirik ki, sərf olan 20%'de. 20%'de de x. Buradan x beraberdir. Deməli, 20 vurur sırtım onda 6, bölünsün 80. Bu deneyəcəyik sırtım 115. Bu oldu sırtım 115, H2'nin sərf olunanı. Buraya yazırıq, sırtım 115. Hə, indi... Bizdən nəyə soruşur? Deyir ki, reksi sərf olunursa ammoniakın tarazı qatını hesablayın. Ammoniakın tarazı qatı buranı soruşur. Buranı tapsaq, buranı da eynir də taparıq. 3-ü, deməli, 0-tam 115-i 3-ə böləndə eləyir, deməli, 0-tam 105. Deməli, 0-tam 105-ə vurub, 0-tam 115-ə alır. Onda 2-ni də 0-tam 105-ə vuranda olacaq. 0-tam 105, başlanan 0. Onda tarazı qatılı da elə 0-tam 105. Onda bizdən də tarazı qatılığın soruşduğuna görə, yox, biz 2-yə vurmadıq, daha doğrusu burada səhv edin. Dedim, 0-tam 15-i 3-ə böləndə 0-tam 105-ə vurulub. Yəni, indi bax, 1 desə 0-tam 105-ə vurulub, 0-tam 105. Bu da 2 olanda 2 dəfə artıq 0-tam 105-i də 2-yə vuranda, eləyəcək 0-tam 10-da 1. 0-tam 10-da 1. Onda ammoniakın tarazı qatılığı olacaq 0-tam 10-da 1. 36-cı sualda eyni ilə bunun içindir. 37-ci suala baxaq. Reaksiya tənini yazırıq. 2 ay üstü gəl B, alır 2C. 2C başlanan sərf olunan tarazla. Bizə nə verir? Başlanan A 0,8, B 0,4. 0,8, 0,4, başlanıq da 0-da. Sonra tarazı x, y, 0,6. Tarazı 200, y, 0,6. Bura 0,6 isə, bura da bərabər 0,6. Bu da əmsal 2-ni neçəyə vuranda 0,6 edir? 0,6-ın 2-yə bölüb tapa bilərik. 0,3-ə vuranda deməli. Onda bu da 1-dir. 0,3-ə vuranda 0,3. Bu da 2-dir. 2-də 0,3-ə vuranda 0,6. Onda burada x bərabər olacaq. Başlanıq çıxasın sərf olunan. 0,8-in 0,6-ın çıxanda 0,2, x-in 2-dir. Y-də bərabərdir 0,4. 0,4 çıxılsın, 0,3 bərabər 0,1. Bu da y-in qiymətidir. Və biz bunların arasında C-nin də tarazı qatılığı məlumdur. Qarşısına qeyd edək 0,2, 0,1. Hə, bu qiymətlərlə bizdən tarazı sabitini soruşur. KT-ni hesablayırıq. KT bərabərdir. Məhsulun tarazı qatılığı 0,1-in kvadratı. 0,1-in yox, daha doğrusu 0,6. 0,6-ın kvadratı 0,36. Məxrəzdə başlanıcı maddə 0,2-nin yenə kvadratı 0,4 olsun. Y ilə 0,1-dir. Həmsalında isim yoxdur, elə 0,1 olaraq da qalır. Bu da bərabərdir. Deməli, xısar geçsə burada qalacaq. 36-9 bölsün 0,1 deyəcək 90. Deməli, burada cavab olacaq 90. Eyni ilə 38-ci sualda 12 midir? Keçək 39-cu suala. Bizə verib reaksiyanı x2 üstə gəl. Y2 alınır. 2, 2, Y. Yenə biz burada qeyd edirik. Başlanğıc sərf olunan tarazlıq. Və bizə verib ilkin qatılığı A, A. Yəni başlanğıc hərçisi A-dır. Deyir, həcmi 1 litr olan qabda gedən reaksiyada tarazlıq anında Y2-nin qatılığı, tarazlıq anında Y2-nin qatılığı X-Y-nin qatılığına bərabərdirsə, reaksiyanın tarazı sabitini hesablayın. Demək, tarazı anda bura ilə bura bərabər olacaq. Amma ayrı ortada heç nə yoxdur da. Gəlin, yenə, əgər heç bir şey yoxdursa, əmsallar sırası sərf olunan yoxdursa, X-dən ifadə edək. Birinci X götürək, ikinci də əmsal 1-dir, yenə X-dir. Bunun əmsal işi olduğuna görə 2X. Onda bura 2X-də, bura da 2X-dir. Və bura ilə bura bərabərdirsə, deyir, Y-X-Y-nin tarazı qatılığı eynidir. Onda bura da 2X-dir. Onda... Deməli,
A2, 2-2, bu da A2, yine burada olacak 2-2. Onda bizden neyi soruşur? Bizden soruşur tarazlıq sabitini hesaplayın. KT'nin. KT bərabərdir. Sürətdə deməli x2-nin tarazlıq qatı 2x'in kvadratı. Həmsalın 2 var. Olacaq 4x kvadratı. Məxrəzdə yenə 2x'in. Yox, bu dəfə özü 2x'in özü. Vurulsun digərdə 2x'in özü. Yəni 2x vurulsun 2x. Bu da 2x'in kvadratı olurdu. 4x kvadratı. Yəni cavab olacaq burada 1. X-lar gedir. Cavab olur 1. Geçek 40. suala. 40. sualda ne deyir? Yine reaksiya tənliyin qeyd edək. Belə etdim məni. 2, 2, y, 3. Alınır 2, 2, üstə gəl 3, y, 2. Yenə başlanan sərf olan tarazlığı yazırıq. Məhsul 2 ədəd olduğuna görə hər ikisinin başlanıcı 0-dır. Və bizə nə verir? Parsalın x-i qırıq üçün ilki mol miqdarı, yəni başlanac mol miqdarı bizə həcmi də 1 litrdir deyir. Həcmi 1 litrsəm onları elə 1-ə, yəni s bərabər nü bölsün v üstünə görə. Nünün, molun qiymətini 1-ə bölürük, elə cavablar da olur. 3 mol bölsün litr, 5 mol bölsün litr. Deməli, ilki mol miqdarı x-i qırıq üçün 3-dür. Yazırıq bura 3. Sonra deyir, tarazlıq anında qabıda olan qaz qarşımı o miqdarı 5. Yəni, başqa heçsinə yoxsa, yenə dediyim kimi, x-dən ifadə edək. 2-dirsə əmsalı 2-x, 1-dirsə əmsalı 1-x, 3-dirsə 3-x. Onda bura x-sə məhsullarda bərabər olur axı bu 2 xana. Bu da x-dir, bura 3x-sə, bura da 3x-dir. Və bizə deyir, tarazlıq anında, yəni bura, bu xanada, qabıda olan qaz qarşımı o miqdarı 5. Yəni, hamısının cəmi 5. Əvvəl buranı da tapaq. Başlanacağın sərfi olan çıxana tarazlıq qatılım tapma olurdu. Yəni, 3 çıxılsın 2x. İndi bu 3-ünü toplayıb, bərabər eləyəcəm 5-ə. 3 çıxılsın 2x, üstə gəl. X, aha, üstə gəl, də 3x. Bu 3-ünün cəmi bərabərdir 5-ə. Burada deməli 4x, mənfi bu qalır, müsbət 2x, bərabərdir. 5-dən 3-ünü çıxanda 2x də bərabərdir 1-ə. Gəlin, qoyaq yerinə tarazlıq qatılıqlarını tapaq. 1 olanda hər birin tarazlıq qatılığını tapmaq lazımdır. 1 olanda 2, 1-ə vuranda 2, 3-dən də 2-ni çıxanda burada cavab olacaq 1. Sonra 1-dir, elə x bərabərdir 1. X 1-sə 3-ü 1-ə vuranda bu da eləyəcək 3. Yəni, indi tarazlıq sabiti, KT-ni hesablayaq tarazlıq sabiti. Deməli, birinci sürətdə 2 məhsul var axı. Məhsulların qatılıqları. X-in ikinci 1-dir, 1 vurulsun. Y2-ci 3-dür, deməli 3 olduğuna görə əmsalında 3-ün kubu, yəni 27. Məxrəzdə də 1-dir, başlanıcı maddə. Əmsalında 2 var, 1-in kvadratı ilə yenə də olacaq 1. Cavab da olacaq burada ilə 27. 41-ci sualda, deməli eyni ilə 40-cı sual kimidir, bu qaydada yazmalar. Keçək 42-ci suala. Deməli, burada yer A maddəsindən Z maddəsinin alınması ardıcıl reaksiyalarla baş verir. A alınır B, B-dən də alınır 2-sə. A maddəsinin ilkin qatılığı 2 mol bölünsün litrdir. Alınan B maddəsinin 50%-i C maddəsinə çevrildikdə tarazlıq yaranır. B alınır 2-sə reaksiyasının tarazlıq sabiti 2-dirsə, birinci reaksiyanın tarazlıq sabitini hesablayın. Elə, indi gəlin burada deyilənləri uyğun olaraq hesablama aparaq. Birinci, bir A maddəsinin C maddəsinin alması ardıcıl reaksiyalarla baş verir. Bunu bildik. Bir A maddəsinin ikinci qatılığı 2-dir. Bu reaksiyalar biz ayıracaq bir-birindən. Deməli, əvvəlcə yazırıq. A alınır B. Sonra da kənarda B alınır 2-C. Ayırdıq reaksiyaları bir-birindən. Və deməli, başlanıq sərf olunan tarazlıq ayıraqlar. Bunda başlanan sərf olunan tarazlıq. Deməli, kiri ayrı. Bunların məhsulusa başlanıcı 0 olacaq. Başlanıcı 0-dır. Bizə nə verib birinci? Deyir ki, A maddəsinin için qatılıq 2-dir. Buraya yazırıq 2. Sonra
Bura 2 yazandan sonra, indi sərf ayrı heç nə yoxdur da. Elə ki, onda A maddəsinin əmsalına görə nisbət kimi, yəni buranı x götürürük. Buranı x götürürsə B də olacaq ki, bayaq yəni yazdığımız məsələlər kimi də əmsalına görə. Bu əmsalı 1-də x-dir, bu da əmsalı 1-də x-dir. Bu tarazlıq hal-hazırda, indi bunu hələ ki burada saxlayaq. Və keçək digər reaksiya. Bizə deyir ki, alınan... Deyir, A maddəsinin için qatılış idi. Alınan B maddəsinin, alınan B maddəsi, yəni B-X-in 50% C maddəsinə çevrilikdə tarazlıq yaranır. Onda, burada B-nin hal-hazırda ilkin miqdarı X idi. 50%, X-in 50% neçə edir? 0,5X yarısı da, yəni 0,5X-də sərf olunubdur C-nin alınmasına. Onda, X-dən də 0,5X-in çıxanda tarazlıq da 0,5X-dir. Burada da əmsalına görə 1 mol olanda 0,5x-i, 2 mol olanda da 2-ni 0,5x-ə vuranda 1 dənə x, yəni 1x. Məhsulda da axı sərf olunanla tarazlıq bərabər olur, onda tarazlıq da x olur. Onda biz burada ikinci əsasını bizə nə verib? Deyir ki, B alınır ki, C reaksiyasının tarazlıq sabiti 2-dirsə, yəni bura uyğun tarazlıq sabitini bir dənə hesablayaq, KT bərabərdir. Məhsulun tarazlıq qatılığı, üzdə əmsalında ki var kvadratı, x-in kvadratı bölünsün. 0,5x, yəni olduğu kimi qalır. Hə, tarazlıq sabitin bizə veribdir 2. Bərabər eləyək 2-yə. Burada x-dən kvadratı gedəndə, x də bərabər olacaq 0,5-də 2-yə vuranda eləyəcək 1. Deməli, x-in qiymətini tapdıq 1. İndi burada yerinə qoysaq, burada tarazlıq tapsaq 2-dən x-in çıxanda, yəni burada 2 çıxılsın x olacaq. Amma x bərabərdir 1 yazaq əvvəlcə. 2-dən 1-in çıxanda bura oldu 1. İndi əsas məsələ nədir? Burada deyir ki, B alınır 2C reaksiyasının tarazlıq sabiti 2-dirsə, birinci reaksiyanın tarazlıq sabitini hesablayın. Birinci reaksiyanın tarazlıq sabitini hesablayanda B-nin burada x, yəni tarazlığı axı bərabər olur, x-lə yox. Buradakı tarazlıq qatılığına görə, 0,5x-ə görə, yəni buranı 0,5x yazırıq. Çünki 50% sərf olunub orada, indi yəni tarazlıq qatılığı 0,5x yedir. Onda burada tarazlıq sabiti sürətdə 0,5x. Yəni, x-in qiymətdə 1-də xə, 0,5 vurulsun 1, yəni elə 0,5, elə 0,5 elə. Məxrəcdə də 1, A-nın tarazı qatılıq 1. Bu da, yəni bu KT-də də hesabladığımız. 0,5-i də 1-ə böləndə, eləyəsə elə 0,5. Cavab olacaq burada 0,5. Sonra 43-cü sual. Maddələr H2, yodu 2 H-yod, başlanıc qatılığı, tarazlıq qatılığı. Burada H-yodun 0 olmağına görə ki, H-yod məhsuldur. Deməli, burada H2 ilə yodu 2 reaksiya girib. H2 üstə gəl, yodu 2 alınır. H-yod əmsallaşdırırıq. Başlanıc sərf olunan tarazlıq. Məhsul 0. Bizə nə veribsə yazıq. Başlanıcı verib 2, H2-nin başlanıcı 2. Yodu 2-nin başlanıcı Y. H2-nin başlanıcı 0,2, tarazlığı daha doğrusu 0,2. Bir də yod 2-nin tarazlığı Z, yod 2-də Z. H2-nin tarazlığı 0,2, burada 0,2. Burayla bura bərabərdir, burada 0,2-dir və əmsal nisbətinə görədir. 2-ni 10-a böləndə 0,2 edirsə, 1-i də 10-a böləndə 0,1, 1-i 10-a böləndə yenə 0,1. Başlanıcı qatılıq olacaq. Sərf olunanla tarazlığın cəmi, yəni 0,3. Sonra Y, bunun başlanıcı qatılığı da. Əvvəlcə biz burada, deməli, Z-i də tapaq. Bizə nəsə deyib burada? Hə, bizə tarazlıq sabitini verib, Z-i hal-hazırda tapa bilməyik. Y-i bilmək üçün biz gəlir Z-i bilək də. Tarazlıq sabitini verib 0,5. Yəni, yerinə qoyaq. Hesablayaq. Tarazlıq sabiti 0,5-dir. 0,5 bərabərdir. Məhsulun tarazlıq qatılığı 0,2-nin kvadratı. Yəni, olacaq 0,104. Bölünsün. Başlanıcı maddə H2 elə əmsal yoxdur. Elə 0,2 vurulsun. Elə Z. Z burada məlum deyil də. Z-i tapmaq lazımdır. Onu buradan da Z tapmaq üçün yazıram Z bərabərdir. Bunlar elə hələ olduq kimi yazırım. 0,104 bölünsün 0,2 vurulsun 0,5. Bu da bərabər olacaq. Deməli, 100-ə vursaq, sürət və məxrəc olacaq. 4 bölünsün 10. Bu da bərabər 0,4-ə. Deməli, Z-i burada 0,4 tapdıq. Z bərabərdir 0,4-dürsə, Y-də olacaq
0,4 ilə 0,1 cəmi, yəni 0,5. İndi yoğunlaşdıraq. Yazıram buradan 1, 2, 3. Birinci x-in qiyməti 0,3, yəni c, 1-ə c. İkinci y-in qiyməti, y-ə 0,5 taxmışıq, y. Üçüncü z-in qiyməti 0,4, yəni d. 1-c, 2-y, 3-d. Sonra 44-cü sualda eyni ilə bunun kimi deyək. Keçək 45-ci suala. Və sonuncu sualda. 45. Reaksiya tənliyini qeyd edək. 2NH3 alınır. N2 üstə gəl 3H2. Deməli, burada deyir ki, azota, hidrogenə və ammoniaka görə reaksiyanın orta sürətləri üçün uyğunluğu müəyyən edin. Burada artıq sürətləri tapmalıyam. Və bizə qrafik verib, qatılığın zamanı asılı qrafikidir, ammoniakın qatılığın zamanı asılı qrafikidir. Birinci S1-in qiyməti, bu S2-dir, bu Tau1-dir, bu da Tau2-dir. Yəni, biz əvvəlcə sürətin üstünü qeyd edək, V bərabərdir. Başlanız maddəyə görə belə olur da, S1 çıxılsın, S2 bölünsün, delta tau, tau da əgər bütöv verilmirsə, yəni ayrı aylıq verilirsə, onda tau 2 çıxılsın, tau 1 yaza bilərik delta tau'nun yerinə. İndi V, NH3 hesablaya bərabərdir. NH3-ün qrafikidir, daxı ona görə NH3-ü hesablayırıq. S1 1,8-dir, S2-də 1-dir. 1,8 çıxılsın 1, açıq yazıq, 1,8 çıxılsın 1, məxrəcədə tau 2 çıx, tau 1, yəni 30 çıxılsın 20. Və bərabər 1,8-dən 1-ni çıxanda 0,8, məxrəzdə də 10, bu da yəzə 0,8. İndi V N2-ni, V H2-ni də tapaq uyğun olaraq. V NH3-ü biz 0,8 tapmışıqsa, N2-ni mola da ondan 2 dəfə az. Yəni 0,8-i böləcəyik ki, 0,4. H2-də N2-dən 3 dəfə çox. N2 0,4-dürsə, H2-də 3 vurulsun 0,4. Yəni 0,12-dir. 0,12. İndi uyğunlaşdırsa, 1, 2, 3 yazsaq. Bizdən birinci, yəni ikisi azota görə soruşur. Biz də azota 0,4 tapmışıq. Eləyəcək B, 1-ə B. Sonra ikinci hidrogenə görə. Hidrogeni də biz tapmışıq burada. 0,12. Yəni ikinci E-yə uyğun gəlir. Üçüncü ammoniakı da 0,8 tapmışıq. 0,8-də C variantına uyğundur. Deməli, 1B, 2Y, 3C.